Bugün proses baş tutmadı. Prosesin baş tutmamasının səbəbi hakimlər heyətinə daxil olan hakimlərdən birinin xəstə olmasıdır və növbəti proses ayın 26 iyula saat 15:30-a təxirəsi alındı. Əlbəttə ki, bu uzun məsafədir zaman baxımından. Bu deməkdir ki, bir ay daha günahsız insan bu yayın bu istisində təhsilxanada qalacaq. Yəni, başqa bir şey baş verməkdir prosesdə. Tofiq Yaqubun üzərində qurulan bu qondarma məshəkə, məhkəmə süni şəkildə uzadılır. Güya hakimlərdən birinin səhhətində problem var, bu dəfə də bu bəhanə ilə uzadıldı. Və prosesi aparmaq hakimiyyət üçün çox çətindir. Çünki əslində Tofiq Yaqublu haqqı olduğuna görə bu prosesdə özünü məhz zərər çəkmiş və qisməndə ittiham kimi aparır. O qətiyyən müttəhim ola bilməz bu prosesdə. Tofiq Yaqublu Azərbaycanın ən dürüst şəxsiyyətlərindən biridir. Və onu dələduzluqda ittiham eləməyin özü ən böyük dələduzluqdur. Və o bugün çox əminliklə dedi ki, bu prosesdə ona qarşı o quraşdırılmış bütün saxta dəlillərin hamısını ifşa eləyəcək və mənim heç bir şübhəm yoxdur ki, bu məhkəmə prosesi əslində Tofiq Yaqublunun üzərində məhkəmə olmayacaq, rejimin özünün ifşa məhkəməsi olacaq. Bu məhkəmə prosesində rejimin öz siyasi rəqiblərinə qarşı faktları necə təhrif elədiyi, adamları necə üzə duranlığa məcbur elədiyi, bunun hamısı cəmiyyətin qarşısında açılacaq. Və əslində Azərbaycan hakimiyyəti növbəti səhvini eləyir. Özünün kininə, qisas hissinə, qərəzinə məğlub olaraq, praqmatik olaraq öz maraqlarına zidd olan bir addım atır. Tofiq Yaqublunu növbəti dəfə bu şəkildə şərləmək, təbii ki, bu meranq effekti ilə onun özünü vuracaq, hakimiyyətin özünü vuracaq. Çünki Tofiq Yaqubluya şər, böhtan yapışmaz. Adam hətta zivili belə təbiətə atmayacaq qədər dürüst bir adamdır. Tofiq Yaqublunun bilirsiniz ki, övladı ölümlə təhdid olunur. Rəhim Yaqublu, özü də Qarabağ qazisi. Amma Tofiq Yaqublu nəinki öz övladına hansısa bir sənəd verməyib onun miqrasiyası üçün. Heç kimdən də bunu xahiş eləməyib. Yüz minlərlə digər vətəndaşlar kimi, digərləri kimi Rəhim Yaqublu tamamilə heç bir sənədsiz ABŞ-a mühacirət eləyib. Çünki həyatına real təhlükə var idi. Dönə-dönə onu həyatı ilə təhdid eləmişdilər. İndi belə bir adamı saxta sənəd düzəldib. Həm də bunu pul ilə satmaqla ittiham eləmək çox böyük bir şərəfsizlikdir. Ona görə də mən əminliklə deyirəm ki, bu proses hakimiyyətin özünün şər maşınının ifşasına çevriləcək və ümumiyyətlə Tofiq Yaqublu kimi şəxsin belə ucuz bir ittihamla, saxta bir ittihamla ittiham edilməsi bütövlükdə bu dövrü xarakterizə eləyəcək bir hadisə olacaq. Zaman gələcək ki, bəli, deyəcəklər ki, Azərbaycanda şər o qədər hədsizləşmişdi ki, o qədər cəzasız qalmışdı ki, hətta Tofiq Yaqublu kimi insanları da şərləyirdilər, həm də nədə dələduzluqda şərləyirdilər. Hal-hazırda Xalq Cəbhəsinin funksioneri Elnur Həsən 7-ci gündür ki, quracılıq aksiyası eləyir. O 15 nəfər tərəfindən işgəncəyə məruz qalmasının məhkəmədə örtbasdır edilməsinə bu şəkildə etiraz edir. Xalq Cəbhəsinin digər bir funksioneri Agil Hümmətov bir neçə dəfə ardıcıl karsa salınandan sonra indi müalicə müəssisəsinin psixiatriya şöbəsinə salınıb. Əvvəllər də bilirsiniz, onu ora salmaq istəyirdilər, ona görə bir hakim vəzifəsindən imtina elədi, bu qərarı vermədi. Bunu nəyə görə deyirəm? Xalqımızın böyük bir hissəsi Agil Hümmətov kimi, Elnur Həsən kimi adamları tanımır. Amma Tofiq Yaqublunun hamı tanıyır. Tofiq Yaqubluya bu şəri atmaqla, əslində rejim özünün şər maşını axıra qədər ifşə eləyir. Hamı görür ki, bunların ittihamlarının hamısı yalandır. Necə Tofiq Yaqubluya yalandı bu ittihamlar, eləcə də Elnur Həsənə yalandı. Bu ittihamlar, eləcə də Əlzamin Salayevə olan ittihamlar yalandı. Eləcə də Agil Hümmətova, Sahib Məmmədzadiyə, Elxan Əliyevə və bütün siyasi məhbuslara qarşı irəli sürülmüş bu ittihamlar yalandı. Və Tofiq Yaqublu öz fədakarlığı və dürüst imici ilə hakimiyyətin bütün bu yalanlarını ifşa eləmiş olur. Bu mərhələ keçəcək. Tofiq bəy çox özündən əmindir, haqlıdır. Heç bir cinayət törətməyib. Nəinki cinayət törətməyib. Apardığı şərəfli mübarizə ilə haqlı olaraq fəxr eləyir və əmindir ki, bu ağır mərhələlərin hamısı bizim tariximizdən keçib gedəcək. Bugün bu sınaq zamanında kimlərin
diş duruşunu, ləyaqətini qoruyub saxladığı, kimlərinsə sınıb üzə duranlıq elədiyi, şər maşına vintli elədiyi isə tarixdə qalacaq. Tofiq Yaqubluya və bütün siyasi məhbuslara azadlıq tələb edirik. Kəmil bəy, sizin əlavəniz var? Dedi Əli bəy dedi, amma sualınız olsa cavab verəm. Yəni, ümumiyyətlə, bu cinayət işi haqqında nə fikirləşirsiniz? Məhkəmənin girişət haqqında nə deyə bilərsiniz? Valla, gərək məhkəmə ola ki, onun haqqında fikirləşirsən. Burada məhkəmə yoxdur, məhsəkiyyət. Bəlkə, biraz məhsəkiyyətdən də aşağı bir şeydir. Bu hakimiyyətin yeni-yeni, bilirsən, belə səciyyəvi cəhətləri meydana çıxır. Məsələn, Qubad bəy hakimiyyəti saxtakarlıqda ittiham edirdi, onu saxta pul kəsmək üstündə tutdular. Tofiq Yaqublu hakimiyyəti dələduzluq üstündə ittiham edirdi, onu dələduzluq üstündə tutdular. Abzas media bu hakimiyyəti qaçaqmalçılıqda ittiham edirdi, onları qaçaqmalçılıq üstündə tutdular. İndi mən peşə etibarilə tarixçiyəm, bunu jurnalistlər üçün deyirəm, qoy tarixin yaddaşına otursun. Tofiq Yaqublu zamanəmizin Səttərxanıdır. Öz cəsarətinə görə, öz ideallarına görə, millət işinə könül verdiyinə görə, demokratiya sahəsində mücadiləsinə görə sözün tam mənasında direniş göstərən zamanəmizin Səttərxanıdır. Belə adamlar təsadüfən yetişmir. Belə adamlar əsrdə bir dənə yetişir. Qəhrəmanlıq nümunəsidir. Döyüş yolu keçibdir. İki dəfə milli qəhrəman adına təqdim olunubdur. Və bu gündə özünüz də gördünüz ki, məhkəmədə özün necə aparır. Və Azərbaycanda bir məhkəmə xofu deyilən bir şey var ki, hamı məhkəmə ilə belə, necə deyim, belə qorxaq davranır ki, bəlkə məhkəmə ona rəhm eləsin. Tofiq Yaqublu məhkəməyə meydan oxuyur. Məhkəmənin siyasi göstərişlə işlədiyini ortaya qoyur. Məhkəmənin hüquqa dayanmadığını ortaya qoyur. Və Əli bəy dedi, bu Azərbaycanda narkotika Azərbaycan hüquq sisteminin sifətinə çevrilir. Və bu günləri Daxili İşlər Nazirliyində triyekçilərin sayı Ərdəbil triyekçilərin sayından çoxdur. Bu elə kimi yaxalayırlar, cibinə bir narkotika atırlar. Mən Sovet devrinin tədqiqatçısı olmuşam. Sovet hökuməti kimi anti-bəşəri, anti-humanist bir cəmiyyət öz vətəndaşının cibinə narkotika atmağı özünə sığışdırmırdı. Yəni, bunlar təsəvvür edin ki, özlərin və ölkəni görün nə vəziyyətə salıb ki, istənilən adam, məsələn, o sahib Məmmədzadə zəhmət şiş bir adamdır, gətirib, məsələn, özün döyüblər, cibinə də narkotika adıblar. Sumqayıtdə 2-3 gün bundan qabaq polis bölməsində adam döyülərək öldürülübdür. Bir Əliyev mehman var Şirvanda. Deməli, polis cinayət törətdiyi yerdə video çəkib. Video o da düşüb ki, polis tələb eləyir ki, bu videonu silginə səndən qutaraq. Adam silmir, 3-4 gün sonra narkotik ilə şərlənir, tutulur. Və nə qədər ki, gündə bunlar elan eləyirlər ki, İranla sərhəddə bu qədər nə bilim, narkotik tuturlar. Yəqin ki, həmsin din özündə saxlayır. Mən dünən də yazmışdım, indi Mirzə Cəlil sağ olsaydım, Molla Nəsrəddində yəqin ki, din yəni tərəqqi yox, etiqad yox. Din və tiryək adlı bir rubrika açardı və bunların bir əməllərini ifşa edərdi. Tofiq dürüst bir adamdır, Tofiqi tutanlar nadürüst adamdır və Tofiq Yaqublu öz azadlığına qovuşmalıdır və biz yaxın vaxtlarda bunu görəcəyik. Yaqublunun artıq saxta cinayət işinin ikinci məhkəməsi idi, məhkəmə prosesi idi. Ancaq məhkəmə deyildiyi vaxtdan biraz gec başladı. Məhkəmə zalına daxil olanda Tofiq Yaqublu artıq gətirilmişdi, əli qandallı şəkildə. Və məhkəmədə bildirir ki, təqsirləndirilən şəxs Tofiq Yaqublunun özünün də dediyi kimi, Tofiq Yaqublu bu prosesi zərər çəkən şəxsdir. Təqsirləndirilən şəxs deyil. Burada bir dənəcə zərər çəkən şəxs varsa bu məhkəmə prosesində, o da Tofiq Yaqubludur. Məhkəməyə, məhkəmə hakim tərkibindən Azər Tağıyev bugün məhkəmədə iştirak eləmədiyinə görə məhkəmə
təxirə salındı və gələn ayın 28-nə təxirə salındı və Azər Tağıyevin güya səhhətində problem olduğuna görə məhkəmə prosesində iştirak eləmədiyi bildirdi. Amma əslində qalsa Azər Tağıyev sanksiya siyasında olan hakimdir. O hakim ki, bütün siyasi sifarişləri icra edən hakimdir. Siyasi məhbuslarla bağlı saxta, qanunsuz, əmirli qərarlar çıxardan hakimdir. Və bir ilk məhkəmə iclasında da Tofiq Yaqublu o hakim tərkibinə etiraz eləmişdi. Və birinci də Azər Tağıyevə ki, siz adınız sanksiya siyahındasınız və bu səbəblərə görə siz bu prosesdə ədalətli qərar verə bilməzsiniz. Ona görə etiraz eləmişdi. Sözsüz ki, hakim özləri, ağa özləri, kefləri necə istəyirlər, qanunla işləri yoxdur. Vaxt gələcək İlham Əliyev, onun bütün ailəsi, bu sifariş verənlər bu məhkəmə zalında olacaq və mən o zalın ilk ön sıralarında oturub onların məhkəmə prosesini izləyəcəm. Buna zərrə qədər şübhəm yoxdur. 6 aydan çoxdur ki, nə gecəmiz var, nə gündüzümüz var, bütün siyasi məhbuslar eyni bizim yaşadığımız taleyi yaşayır, eyni bizim aqibəti yaşayır. Hər kəs çətinliklə, zorla ayaqda durur. Buna rəğmən bir an olsun belə pessimist olmamışam. Həmişə ən çətin vəziyyətdə belə ümidim olub ki, biz bu prosesdən qalib çıxacaq. Sözsüz ki, biz bu prosesdən qalib çıxacaq və elə beynəlxalq situasiya yetişir ki, vəziyyət elə dəyişir ki, bunun geriyə dolu yolu yoxdur. Ya axıra qədər gedəcək, ölümdürsə ölümə qədər gedəcək, geriyə yol yoxdur. Tofiq Yaqublunu İlham Əliyev azad etməyə məcbur olacaq. Əks halda ya Tofiq Yaqublu həbsxanadan ölüsü çıxacaq, ya bunu İlham Əliyev sifarişi ilə öldürüləcək, ya da Tofiq Yaqublu qanunsuz məhkəmə hökmünə etiraz olaraq acılıq aksiyası eləyəcək. Qərar İlham Əliyevindir. Ya Tofiq Yaqublunun azadlığına fərman verəcək, ya da onun ölümünə. Tofiq Yaqublunun ölümünə fərman verən İlham Əliyev özünün ölümünə fərman vermək demək.